Yüksək əhval ruhiyyə, qələbəyə ümid, istək və əzm. Bunlar hamısı milli komandamızın üzvlərində cəmləşib. Futbolçularımızın özlərinin inamını gözlərindən oxumaq mümkündür. Zarafatlarından qalmayan və səmimiliyi ilə seçilən qapıçı Kamran Ağayev CBC Sportun kamera və mikrofonunu görən kimi ötən səfərdən olan reportajımızı xatırladı. Soğuğun altında çıxmışam qardan, boramdan. Başımı belə bağlamışam, soğuq olmasa elə başı bağlı vermişsiniz efirə, bir abur eləmişsiniz. Amma elə bilir ki, elə yaşayırıq. Yine soğuğun altında 90 dakika futbol oynadan canına soğuk değil. Soğuktan korunmasın, ürünürsən. Qarşıdakı oyunla bağlı fikirlerini de bölüşen Kamran karşılaşmanın məsuliyyətini yaxşı anladıklarını ve Şimali İrlandiya'ya elə belə gəlmədiklerini vurguladı. Çoxlar düşünür, bizə heç-heçə də kifayet edir, ama elə deyil. Biz ora qələbə qazanmağa gedirik. Yani biz heç-heçə için geçsek, yani bir xalımızı itirərik. Qələbə qazanmağa gedirik, qələbə için çıxacağız. Daim liderliyi ilə seçilən, zədəli olduğu məqamlarda belə kapitan adına layiq oyun nümayiş etdirən Rəşad Sadıqov da bu səfərdən sərfəli nəticə ilə dönəcəklərinə inandığını dilə gətirdi. Meydançada məşqçinin tapşırıqların hamısını yerinə yetirməyə çalışmaq lazımdır. Rəqibi düzgün analiz eləmək lazımdır. Görüləcək işlərimiz çoxdur. 90 dəqiqə olsa da belə az görsənə bilər, amma ki 90 dəqiqə ərzində çox iş görmək lazımdır ki İrlandiya kimi səfərdən uğurlu nəticə əldə etmək üçün çalışacağıq, əlimizdən gələn eləcəyik. Bacarığı ilə hər oyunda özündən söz etdirən Qara Qarayev azarkeşlərimiz üçün oynayacaqlarını və onları sevindirmək niyyətində olduqlarını bildirdi. Düşünürəm ki, səfərdə də tribunalarda Azərbaycan bayrağını görmək həqiqətən də bizə yüksək motivasiya verəcək. Bizə aldığım məlumata görə, bildiyim məlumata görə Belfast'da da bizi dəstəkləyən az olmayacaq və yerlilərimiz gələcək. İnşallah ki, onların da dəstəyi ilə, Allahın izni ilə bütün xalqımızı sevindirəcək. Əfran İsmailov da digər komanda yoldaşları kimi bizimlə söhbətdə nişbin təsir bağışladı. Qələbiyə köklənliklərini vurguladı. Komanda ilə var. İnşallah əlimizdən gələcək ki, yaxşı nəticələrlə qayıdaq. Yəni 7 xalımız var. İstəyirsə daha da irəli getməyə, daha da qala getməyə. İnşallah buradan da yaxşı nəticə qayıtmaq istəyirik.